Bizlər hər birimiz həyatda çətinliklərlə üzləşirik. İnsanın həyatda qarşılaşdığı ilk çətinlik məhz doğulduğu yer olur. Soruşa bilərsiniz, necə yəni? Bir düşün, müharibə şəraitində olan bir yerdə doğulmuş olsaydın, necə olardı? Bu səninmi günahın olacaqdı? Əlbəttə xeyr, bu Allahın imtihanı olacaqdı. Bu, Allahın bizə göndərdiyi ilk imtihanın elə doğulduğumuz yer olduğunu deyə bilməyimizə böyük bir dəlildir. Bu, həmin insanın imtihanıdır. Sən birbaşa çətinliklərin içində dünyaya göz açırsan. Dünyaya göz açan kimi bomba və silah səslərini, insanların qışqırıq səslərini eşitməyə başlayırsan. Həqiqətən bu, böyük bir imtihandır. Allah bu şəraitdə yaşayan insanlar üçün imtihanlarını asanlaşdırsın. Hələ anasının bətnində ikən bu imtihanla sınanan neçə-neçə körpələr var. Ancaq elə körpələr də var ki, daha fərqli imtihanlarla da qarşılaşırlar. Onlar hansısa çatışmazlıq, hansısa bir əlilliklə dünyaya göz açan körpələrdir. Düşünün ki, dünyaya gəlirsiniz və ilk gündən görməkdən məhrum olursunuz. Bu, böyük bir imtihandır. Və Allah buyurur ki, bu çətinlik sadəcə sizin üçün deyil. Ətrafınızdakı insanlara sizə qayğı göstərərək cənnəti qazanmaları üçün fürsətlər verir Allah. Bəzi körpələrin gözləri görmür, beyin iflici və ya hər hansı bir orqanlarında qüsur, əlillikləri olacaq şəkildə doğulurlar. Bu, eyni zamanda onların valideynlərinin, ətrafdakı insanların, cəmiyyətin və xeyirxah kimsələrin də imtihanı olur beləcə. Bu imtihan həm də onlarındır. Bəs bu imtihanı fürsətə çevirə biləcəklərmi? Əsas məsələ də elə budur. Bir zəngin insan TV izləyərkən yoxsul, ehtiyaclı insanlar görür, xüsusilə də bir uşaq görür. Uşağın azlıqdan qum yediyini görür və çox təsirlənir. Bu insan çox imkanlı biri idi və o qərar verir ki, televizorda gördüyü şəxslərin kim olduğunu tapsın və onlara kömək etsin. O, həmin televiziya kanalına gedərək göstərilən görüntülərin olduğu ərazini tapır və həmin ərazidə məktəb tikdirir, quyular qazdırır. Orada gözəl işlər gördü, o insanları geyim və ərzaqla təmin etdi, onların elm almasına şərait yaratdı və beləcə oradakı insanların həyatı dəyişdi. Bəs daha sonra nə oldu? Bir neçə ay sonra həmin zəngin adam xərçəngdən dünyasını dəyişdi. Allah bu cür şəxsləri Firdos cənnəti ilə mükafatlandırsın. O insanı bunları etməyə nə vadar etdi? Sadəcə televizor izləyirdi və çətinlikdə olan insanları gördü. Gördü və onların çətinliyini anladı. Onları tanımırdı və kim olduqlarını bilmirdi. Sadəcə onu bilirdi ki, onlar da insandırlar və əziyyət çəkirlər. Və beləcə qərar verdi. Mən bu qədər pul qazanıram, nə edəcəm onlarla deyib, özünü sorğuladı. Ən gözəli bu insanlara yardım etməkdir deyə düşündü. Və sonra məlum oldu ki, o bunu bir çox yerlərdə də edib. Beləcə o, öz pulundan Allaha gözəl borc vermiş oldu. Bəli, Quran-ı Kərimdə Allah insanlara edilən yardımları özünə verilən borc olaraq adlandırır. Bəs sən öz pulunu necə xərcləyirsən? Sən Allaha nə cür borclar vermisən? Və ya sən də Allah üçün gözəl borc vermək istəmirsənmi? Allah Təqabun surəsi 17-ci ayədə belə deyir. Əgər Allaha gözəl bir borc versəniz, yəni malınızı onun yolunda xərcləsəniz, o bunu sizin üçün qat-qat artırar və sizi bağışlayar. Allah şükürün əvəzini verəndir, həlimdir. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.